Kimə yaxşılıq edirəm, gəlir sıçır ağzıma, qardaş. Kimə yaxşılıq edirəm, gəlib pox qoyur dədəbə-dədəbin ağzına. Kim cındırlıq edir, kim gedir yüzü ilə gəzir. Bundandır, bəxtəri bax, necə istəyirsən elə. Kim yaxşıdır, bacı, gəlib sıçırlar ağzına. Bilmirəm, həyat belədir, bütün hamıya qarşı belədilər, yoxsa mən beləyim, yoxsa mənə qarşı. Mən bilmirəm, niyə belədir bu həyat. Kimin ağzına sıçırsan, olursan hörmətli. Kimin ağzına belə gül qoyursan, olursan hörmətsiz.